21 yanvar 2021-ci il tarixində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Sumqayıt şəhəri ərazisində dəmir yolu stansiyası yaxınlığında ağır yol qəzası baş verməsi barədə məlumat daxil olub. Dərhal əraziyə Nazirliyin Sumqayıt regional mərkəzinin müvafiq xilas etmə qüvvələri cəlb olunub. Hadisə nəticəsində Kamaz markalı yük avtomobili ilə VAZ 2107 markalı mini avtomobilinin toquşduğu məlum olub. Deformasiyaya uğramış mini avtomobilində sıxlı vəziyyətdə qalmış 1 nəfər vətəndaş xilas edicilər tərəfindən xüsusi xilas etmə aləti və avadanlıqları vasitəsilə çıxarılaraq adəti üzrə təhvil verilib. Həmçinin hərəkətdə olarkən idarəetməni itirərək Kamaz markalı yük avtomobilinə çırpılan Isuzu markalı yük avtomobilində sıxılıb qalmış 2 nəfər xilas edicilər tərəfindən xilas edilərək adəti üzrə təhvil verilib.